Türkiyeli aktör Rasim Öztekin vəfat edib. Big Az xəbər verir ki, infarkt keçirən 62 yaşlı aktör müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, bugün günorta saatlarında aktörün səhhəti qəfildən pisləşib, onun ürəyi tutub və yerə yıxılıb. Rasimə göstərilən ilkin tibbi yardımdan sonra ürəyinin fəaliyyəti bərpa edilib və təcili olaraq xəstəxanaya yerləşdirilib.